Azərbaycan Milli Elmlər Akademiyası rəyasət heyətində Akademiya ilə Dövlət Gömrük Komitəsi arasında anlaşma memorandumunun imzalanma mərasimi olub. Tədbiri giriş sözü ilə açan Milli Elmlər Akademiyasının prezidenti Akademik Akif Əlizadə birgə fəaliyyətin idxal-ixrac əməliyyatlarında, əməliyyat axtarış tədbirlərində elmi araşdırmalardan istifadədə, informasiya texnologiyalarının tətbiqində, təhsil və elmi tədqiqat məsələləri ilə əlaqədar qarşılıqlı dəstək və təcrübə mübadiləsinin aparılmasında, müştərək layihə və tədbirlərin həyata keçirilməsində zəruriliyini vurğulayıb. Tədbirdə Dövlət Gömrük Komitəsinin sədri, Gömrük Xidməti General Leytinantı Səfər Mehdiyev çıxış edib. O, Dövlət Gömrük Komitəsinin tədris mərkəzlərinin fəaliyyətindən, gömrük işi sahəsindəki islahatlardan, dövlətin bu sahəyə diqqət və qayğısından, eləcə də akademiyanın institutları ilə gələcək əməkdaşlıq perspektivlərindən söz açıb. Gömrük orqanlarında müvafiq xidmət sferalarının keyfiyyətinin yüksəldilməsi istiqamətində elmi əməkdaşlığın vacibliyini vurğulayıb. Dövlət Gömrük Komitəsi Akademiyasının rəisi, hüquq üzrə fəlsəfə doktoru, dosent gömrük xidməti polkovniki Qulunov Ruzov gömrük xidməti ictimai şəffaflıq açıq tədqiqat resursları mövzusunda təqdimatla çıxış edib. Təqdimatda qlobal dəyişikliklərin gömrük xidmətinə təsirindən, gömrük xidmətinin milli maraq komponentlərindən, innovasiya layihələrindən, ölkəmizdə gömrük siyasətindən, sərhəd zonalarında tətbiq olunan infrastruktur yeniliklərindən, komitənin yerli və xarici təşkilatlarla əlaqələrindən danışıb. Milli Elmlər Akademiyasının vitse-prezidentləri akademiklər İsa Həbibbəyli, İradə Hüseynova, Akademiyanın akademik katibi akademik Rasim Əliquliyev, Biologiya və Tibb Elmləri bölməsinin akademik katibi akademik Əhliman Əmraslanov çıxış edərək memorandumun müştərək fəaliyyət istiqamətində atılmış uğurlu addım olduğunu, əməkdaşlığın daha da genişlənməsinə təkan verəcəyini bildiriblər. Daha sonra Milli Elmlər Akademiyası ilə Dövlət Gömrük Komitəsi arasında anlaşma memorandumu imzalanıb. Sənəddə gömrük işi ilə əlaqədar elmi tədqiqatlar aparan, habelə müvafiq ixtisaslar üzrə təhsil alan magistrant, doktorant və dissertantlara şərait yaradılması, elmi araşdırmalar zamanı gömrük işi ilə əlaqədar müvafiq məlumatların daha asan və sürətli əldə olunmasına lazımi şərait yaratmaq məqsədi ilə informasiya texnologiyalarının tətbiqi imkanlarından geniş istifadə edilməsi və digər məsələlər yer alır. Lamiyə Orucova, Ziya Xudiyev, Fərid Həşimov, Elm TV.